Salam əziz şagirdlər, hər birinizi salamlayıram. Bugün sizinlə Şahin İbrahimovun Respublika Fənn müsabiqəsinə hazırlıq kitabından məhlullar bölməsinə aid olan çətin tipli tapşırıqların, məsələlərin izahını bölüşürəm. İlk öncə 20-ci suala diqqət yetirək. Bizə şərtdə bildirilir ki, 20 dərəcə temperaturda kalium xlorid maddəsinin 70 qramı 200 ml suya əlavə edilir və məhlul yaradılır. Alınmış məhlulun kütləsi neçə qram olar? İlk öncə biz bilirik ki, məhlul həll olan və həll edicisindən ibarətdir. Həll olma qabiliyyəti dedikdə isə maddənin 100 ml suda həll olan miqdarı nəzərdə tutulur. İndi bizdə burada şərtdə deyir ki, şərtdə verib ki, 100 ml suda 34 qram kalium xlorid həll olur. Mən tənasibi yazıram. 100 ml su olanda burada 34 qram maddə həll olur. Baxın, şərtdə isə bizə deyir 200 ml su götürülmüşdür. Biz baxmalıyıq 200 ml suda bəs bu maddə nə qədər həll olunur? X. X bərabərdir %34-dürsə 200-də tənasiblə yazıram. Bərabər olur 68 qrama. Deməli biz 70 qram bura duz əlavə etmişik, amma onun 68 qramı həll olub. Yəni 2 qramı artıq orada çökmə baş verib. 68 qram həll olan maddədir, 200 də su idi. Məhlul həll olan və həll edicidən ibarətdir də. 200, yəni həll edici su, üzərinə gəlsin həll olan 68 qram, məhlul olur 268 qram. Düzgün cavab variantı C variantı. Növbəti 21-ci sualın izahına baxaq. 21-ci sualda bizə bildirilir ki, kalium xlorat duzunun 30 qramı götürülmüşdür və 300 qram suya əlavə edilmişdir. Nəticədə 324 qram məhlul yaranıb. Deməli, əziz şagirdlər, məhlul biz dedik həll olan və həll edicidən ibarətdir. Məhlulun kütləsi 324 qramdırsa, bunun əgər 300 qramı sudursa, deməli bunun 24 qramı həll olan maddədir. 24 qramı həll olub. Düzdür, bura 30 qram duz əlavə, maddə əlavə edilib. Lakin onun 24 qramı həll olub ki, məhlulun kütləsi 324 təşkil edir. Çünki 300 qram orada su var. 24 qram deməli bizim həll olan maddəmizdir. Şərtdə bizə deyir ki, həll olma qabiliyyətini hesablayın. Bu maddə 300 qram suda deməli neçə qram? 24 qram həll olur. Həll olma qabiliyyəti biz dedik ki, 100 qram və yaxud da 100 ml su üçün hesablanır. Bəs 100 ml və yaxud da 100 qram suda nə qədər maddə həll olar? X. X də bərabərdir 8 qrama. Düzgün cavab variantı C variantı. Növbəti sualın izahına diqqət edirək. 54-cü sualın izahına diqqət edirək. Bizə deyir ki, B maddəsinin həll olma qabiliyyətinin temperaturdan asılılığı verilmişdir. Bu maddənin 40 dərəcə temperaturda tərkibində 150 ml su olan doymuş məhlulunu 200 dərəcəyə qədər soyutsaq 60 qram duz çökər. X-i hesablayın. Diqqətlə biz bu qrafikə baxdıqda görürük ki, daha doğrusu 20 dərəcə temperaturda X qədər maddə həll olub. Neçə millilitr suda? 100 millilitr. Qrafikə diqqət yetirsək, 100 millilitr suda həll olan maddəni verib. 40 dərəcədə də 100 millilitr suda 150 qram maddə həll olur. İndi bizdə burada söhbət 100 millilitr sudan gedir də. 100 millilitr su olanda burada nə qədər çökmə baş verir? 40 dərəcədə 150 qram maddə həll olur, 20 dərəcədə X. Çökmə, yəni əvvəl 150 qram idi, indi X qram həll oldu. Çökmə nə qədər baş verdi? 150 minus X qədər burada çökmə baş verir. Deməli 100 ml su götürəndə burada 150 minus X qədər çökmə baş verir. Lakin indi bizə şərtdə deyir ki, 150 ml suda isə nə qədər çökmə baş verir? 60 qram duz çökür. İndi biz tənasiblə kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni 60 vurulsun 100 bərabərdir. 150 vurulsun 150 minus x-ə. Buradan x-i hesablayaq. Minus x. Deməli 60, 150 30-a bölünür 5 dəfə. 60, 30-a 2 dəfə. 5 özünə 1 dəfə. 155-ə, daha doğrusu 105-ə 20 dəfə. 40 bərabərdir. 150 minus x. 150-dən nəyə çıxanda 40 verir? 110. Deməli, x bərabər olur 110-a. İndi bu məsələnin başqa bir tipini hesablayaq. İndi gəlin 53-cü məsələyə diqqət yetirək. Yenə də burada A maddəsinin həll olma qabiliyyətini verib. Şərtdə bizə deyir ki, 40 dərəcədən 20 dərəcəyə qədər soyutduqda 40 ml su olan məhlulda, deməli 12 qram çökmə baş verir. Biz də bilirik ki, burada məhlul 100 qram suya, 100 ml suya görə hesablanır da.
100 millilitr su olanda burada nə qədər çökmə baş verir? Yəni 40 dərəcədə x qram maddə həll olurdusa, 20 dərəcədə 90 həll olur. Yəni bunun x minus 90-ı çökür. 100 millilitr su götürəndə x minus 90 qədər çökmə baş verir. Lakin burada deyir 40 millilitr suda isə nə qədər çökür? 12 qram. Bunu şərt özü bizə verib. İndi yenidən kənar ədlərinin hasili orta ədlərin hasilinə bərabərdir. 100 vurulsun 12 bərabərdir 40 vurulsun x minus 90. Buradan ixtisarlarımızı aparsaq, deməli 20-yə 40 ixtisar gedir 2 dəfə, 120-yə bölünür 5 dəfə. 5 vurulsun, deməli 12, 2 özünə 1 dəfə, 12, 2, 6 dəfə. 30, 5 vur 6, 30 bərabərdir x minus 90. Buradan da x nəyə bərabərdir? 120-yə. Düzgün cavab variantı B variantı. Keçək növbəti 55-ci suala. 55-ci sualda yenidən bizə A maddəsi və A maddəsinin həll olma qabiliyyəti verilmişdir. Və bizə bildirilir ki, deməli, bu maddənin 40 dərəcə temperaturda 450 qram doymuş məhlulunu 20 dərəcədə soyutduqda 108 qram duz çökür. Diqqətlə qrafikə diqqət yetirək. Deməli, birinci veriləni yazaq. 450 məhlul olanda məhlul verib də bizə doymuş məhlulu 20-yə soyutduqda 108 qram çökmə baş verir. Bunu olduğu kimi yazdım. İndi gəlin şərtə baxaq. Şərtə baxdıqda görürük ki, burada 40 dərəcə temperaturda 100 millilitr suda 150 duz həll olur. Deməli, məhlulun ümumi kütləsi neçə olur? Su üzərinə gəlsin həll olan maddə. 100 sudur, 150 də həll olan maddə. 100 üzərinə gəlsin 150 bərabər olur 250-yə. 250 məhlul olanda burada 250 məhlul olanda çökmə nə qədər baş verir? 150 minus x qədər. Niyə? Çünki 40 dərəcədə bizə deyir 40-dan 20-yə soyutsaq. 40 dərəcədə 150 maddə həll olursa, 20 dərəcədə x həll olur. Çıxım nə qədər olur? Yəni çökmə nə qədər olur? 150-dən x-ə düşür də. Ona görə də 250 millilitr olanda məhlul, burada 150 minus x çökmə baş verir. İndi kənar ədlərin hasili orta ədlərin hasilinə bərabərdir. Yazaq. 108 vurulsun 250 bərabərdir 450 vurulsun 150 minus x-ə. İndi buradan gəlin x-i hesablayaq. Deməli 150 minus x. Buradan x yazdım. Deməli 450, 50 ixtisar gedir 9 dəfə, 250, 50-yə 5 dəfə. Daha sonra isə buradan da tənasibi deməli yerinə yetirdikdə görürük ki, deməli 108 vurulsun 5 bərabər olur 540-a. 540 bərabərdir 9 vurulsun 150 minus x. Buradan da deməli bir dəfə 60 dəfə ixtisar gedir. 150 çıxılsın x bərabərdir 60-a. X bərabərdir necə? 90. Düzgün cavab variantı C variantı. Keçək növbəti sualımızın izahına. 56-cı sual tip olaraq eyni sualdır. Deməli, ilk öncə bizə diqqət edirək, həll olma qabiliyyəti verilmişdir. Və deyir ki, 40 dərəcədən 20 dərəcəyə qədər soyutduqda 250 ml məhlulda, deməli, məhlulumuz 250 olanda burada 50 çökmə baş verir. İndi biz baxaq, 40 dərəcədə həll olan maddə 100 ml suda x həll olur. Yəni, ümumi məhlulumuz 40 dərəcədə neçə olur? 100 su, x həll olan maddə cəmi olur 100 plus x. Yəni 100 plus x olanda məhlul burada nə qədər çökmə baş verir? X minus 80 çökmə baş verir. Çünki 40 dərəcədə x həll olursa 20 dərəcə 80 həll olur. Çökmə nə qədər baş verir? X çıxılsın 80 qədər çökmə baş verir. Yenidən kənar ədlərin hasili orta ədlərin hasilinə bərabərdir. 250 vurulsun x minus 80 bərabərdir 50 vurulsun 100 plus x-ə. Deməli, buradan mən bir dəfə ixtisar gedir 5 dəfə. 5-i vururam, deməli, mötərizənin içərisində 5x minus 80 vurulsun 5, 400 bərabər olur 100 plus x-ə. Buradan da ki 5x minus x 4x bərabərdir 500-ə. X də bərabərdir 500 bölü 4, yəni 125. Düzgün cavab variantı D variantı. Növbəti
52-ci sualla davam edək. Şərtdə bizə bildirilir ki, gümüş nitrat maddəsinin həll olma qabiliyyətinin temperaturdan asılılığı verilmişdir. Bu maddənin 40 dərəcə temperaturda 600 qram doymuş məhlulu 20 dərəcədəki soyutluqda x qram duz çökür. Gəlin diqqət yetirək uşaqlar. 40 dərəcə temperaturda bu maddə məhlulun ümumi kütləsi neçədir? Olur 320. Niyə? 40 dərəcə temperaturda söhbət 100 ml sudan gedir. Məhlul həll olan və həlledici. Həlledicimiz 100 ml sudur. Həll olan maddəmiz də 40 dərəcədə nə qədər maddə həll olur? 220 qram. 220 də həll olan maddəmizdir. Cəmi məhlul neçə oldu? 100 üzərinə gəlsin 220, yəni 320 qram məhlul oldu. 320 qram məhlul olanda, burada deyir temperaturu 40-dan 20-yə dək soyutluqda. 40 dərəcədə 220 həll olur maddə, 20 dərəcədə isə 160. Çökmə nə qədər baş verir? 220 çıxılsın 160 qram. Yəni burada çökmə nə qədər baş verir 40-dan 20-yə düşəndə? 60 qram çökmə baş verir. Yəni 300 qram məhlul olanda 60 qram burada çökmə baş verir. 640 olanda məhlul nə qədər çökmə baş verəcək? Baxın bizə şərtdə bunu istəyirdi. 640 qramda isə nə qədər çökmə baş verəcək? X. X bərabərdir. Burada 120 qram çökmə baş verəcək. Yəni 120 qram duz çökər. Bunu müəyyən etdik. Daha sonra bizə deyir ki, çökən duzu, yəni 120 qram duzu həmin temperaturda bizə nə demişdi? 40-dan 20-yə düşüb. Yəni söhbət 20 dərəcə temperaturdan gedir. Həmin temperaturda məhlula minimum neçə qram su əlavə etmək lazımdır? Çökən duzu həll etmək üçün. Çökən duzumuzun miqdarı bildik ki, çökən duzun miqdarı nə qədər idi? 120 qram idi, düzdür? 20 dərəcə temperaturda söhbət gedir. Həmin temperatur soyudulan temperaturdur. Biz də görürük ki, 20 dərəcə temperaturda 100 ml suda 160 qram deməli maddə həll olur. 120 qram duzu həll etmək üçün bizə nə qədər su lazımdır? X. X bərabərdir tənasib. Kənar ədlərin hasili orta ədlərin hasilinə bərabərdir. 120 vurulsun 100, bölünsün 160. 40 deməli 160 40-a ixtisar gedir 4 dəfə, 120 40-a ixtisar gedir deməli 3 dəfə, 4 özünə 1 dəfə, 25 dəfə. Cavab olur 25 vur 3, yəni 75 deməli millilitr bizə su lazımdır. Bunu da müəyyən etdik. Növbəti 15-ci sualımıza diqqət yetirək. Bizə deyir ki, çay sodası müəyyən temperaturda x qram su əlavə edilir çay sodasına və doymuş məhlul yaradılır. Alınmış məhlulun kütləcə 5/1 hissəsini həll olan maddə təşkil edirsə, həmin temperaturda həll olma qabiliyyəti, yəni 100 qram suda nə qədər çay sodası həll olacaqdır. Deməli, ilk öncə biz baxaq uşaqlar. Məhlul həll olan və həll edicidən ibarətdir dedik. Bu məhlul nə məhluludur? Çay sodası məhlulu və deməli, çay sodası bir də su məhlulu. Düzdür, sudur da, həll edici sudur, həll olan maddədəki çay sodası. Bizə deyir ki, bilmirik nə qədər çay sodası, nə qədər suda həll olunub. Çay sodasının kütləsini mən x ilə, suyun kütləsini y ilə işarə eləyirəm. Ümumi məhlulumuz bunların cəmidir də. Məhlul nə qədər olur? X plus y. Deməli, məhlulumuz oldu nə qədər? Məhlul oldu x plus y qram. Daha sonra bizə deyir ki, alınmış məhlulun, yəni x plus y-in kütləcə 5/1 hissəsini həll olan maddə. Yəni həll olan maddəmiz nə idi? Çay sodası. Yəni x həll olan maddə bu məhlulun x plus y-in 5/1 hissəsini təşkil edir. Yəni 5/1 x plus y. 5/1 bunu yazdıq. Düzdür? Buradan indi kənar hədlərin hasili orta hədlərin hasili kimi yazsam, x plus y bərabər olur 5x-ə. Deməli, bu tənlikdir də. Baxın, deməli, x plus y bərabər olur nəyə? X plus y bərabər oldu. Deməli, bərabər olur 5x-ə. İndi buradan yazıram. Y bərabərdir 5x minus x 4x-ə. Deməli, y nəyə bərabər oldu? 4x-ə. Bunu müəyyən etdik. Y 4x-dir. Bu bərabərliyi deməli yadımızda saxlayaq. Bizə deyir ki, maddə təşkil edirsə, çay sodasının həmin temperaturda həll olma qabiliyyəti. Yəni 100 qram suda həll olan maddə. Deməli biz görürük ki, burada əgər deməli belə yazımda 4 y bərabərdir 4x. Biz çay sodasını x ilə işarələmişdik. Sunu y ilə işarələmişdik. Düzdür? Deməli biz görürük ki, burada y
qram suda nə qədər maddə həll olur? X qram çay sodası həll olur. Bizə indir 100 qram suda. 100 qram suda həll olma qabiliyyətdə. Çay sodası deməli biz dedik ki, Y-də X qram çay sodası həll olur. Bu Y-də nəyə bərabər idi? Y-in yerinə mən 4X qoya bilərəm də bayaqki aldığım tənlikdə. Deməli 4X qram belə çıxır ki, 4X qram yəni bizim deməli suyumuz olanda 4X qram su olanda orada nə qədər həll olur? X qram çay sodası həll olur. İndi bizə şərtdə deyir ki, 100 qram suda həll olma qabiliyyəti 100 qram su üçün hesablanır da. 100 qramda nə qədər həll olunar? Bilmirik. Y qram. Təsəvvür eləyək ki, Y deməyək, deməli suyun miqdarla qarışmasın Z qram. İndi buradan Z-i mən necə taparam? X vur 100, yəni 100x bölünsün 4x-ə tənasiblə. X-lər ixtisar gedir. Deməli 100 bölünsün 4, yəni 25. Düzgün cavab variantı A variantı.